Cənubi Qafqazda iqtisadi blokadanın qaldırılması və tranzit yollarının yaradılması region dövlətləri üçün çox əhəmiyyətlidir. Bundan sonra Ermənistan anlayacaq ki, ticarət əlaqələri başqa dövlətin torpağına göz dikməkdən daha sərfəlidir. Bu fikirləri Real Televiziya ilə müsahibəsində Maskada Rusiyə Azərbaycan və Ermənistan Baş Nazirləri müvəffəllərindən ibarət üçtərəfli işçi qrupunun izlasını şərh edən politoloq Rus xalq dostluğu universitetində baş müəllim olan Kəmran Həsənov bildirdi. Mənim fikrimcə üç ölkə arasında görüşlər çox fəalətlidir. Azərbaycan və Ermənistan dövləti üçün müharibəyə baxmayaraq iki tərəfli münasibətlər, iqtisadi münasibətlərin normallaşması bərpədalməsi çox vacibdir. Xüsusilə də 30 il blokkad altında yaşayan Ermənistan xalqı üçün. Ermənistan dövləti nəhayət anlayacaq ki, ticarət və tranzit şansları layihələri ona daha çox əlverişli ola bilər, nəinki revanşizm və xarici dövlətin torpaqlarına göz tikmək. Ermənistan Rusiyaya və Azərbaycan-Türkiyə birbaşa çıxış açır bu layihələr vasitəsilə. Öz növbəsində də Rusiya Türkiyəyə, həm də Türkiyə Rusiyaya Bu da bu iki dövlətlər üçün ə, xüsusilə də sans rejimi altında çox vacibdir. Politoloq Dağlıq Qarabağın coğrafi əhəmiyyətinə toxunaraq nəzərə çatdırdı ki, bu bölgə Rusiya, Türkiyə, İran və Çin arasında kini nöqtəyə çevrilə bilər. Coğrafi baxımdan Qarabağın yeri çox əlverişlidir və mənim fikrimcə Qarabağ böyük iqtisadi qüvvələr arasında Rusiya kimi Türkiyə, Avropa Birliyi Çin İran kimi güvərlər arasında yeni bir tranzit nöqtə ola bilər. Qeyd etdim ki, bu yaxınlarda Çindən Azərbaycana ilk konteyner yükü yollandı və bu da Azərbaycanın Yeni İpək Yolunda rolunun artmasını göstərir və bu baxımdan Qaraqax mənim fikrimcə yeni İpək Yolunda təzə bir marşrut ola bilər və bu yeni İpək Yolunun Şimal-Cənub layihəsi ilə birləşdirə bilər. Qeyd etdik ki, yanvarın 30-da Moskvadada Rusiya, Azərbaycan və Ermənistanın baş nazir müavinlərindən ibarət üçtərəfli işçi qrupun iclası keçirilib. Tərəflər ekspert alt qruplarının yaradılması barədə, həmçinin dəmir yolu, avtomobil və kombinə edilmiş daşınmalarla bağlı təhlükəsizlik, sərhəd Gömrük, sanitariya, baytarlıq və digər nəzarət növləri daxil olmaqla, nəqliyyatın təmin edilməsi məsələləri ilə bağlı razılığa gəliblər. Üz tərəfli işçi qrupun ilk görüşünün 5 fevral 2021-ci il tarixinə dəyək keçirilməsi planlaşdırılıb.